Ukraynanın müdafiə sənayesi Almaniyanın tank və zirehli texnika istehsalı ilə məşğul olan Rheinmetall şirkəti ilə əməkdaşlığa başlayıb. Ukraynada fəaliyyət göstərəcək ilk birgə emalatxanada Almaniya avadanlıqlarının istehsalı və təmiri baş tutacaq. Ölkənin strateji sənaye naziri Aleksandr Kamışın bildirib ki, bütün bunlar döyüş maşınlarının bərpasına tövbə verəcək. Nəticədə isə onların cəhbəyə qayıtması prosesi sürətləndiriləcək. Nazirin sözlərinə görə gələcəkdə zavodda yeni zirehli maşınlar da istehsal olunacaq. Qeyd edək ki, Ukrayna silahlı qüvvələri Marder PDM-ləri, Vizel maşınları, Puma və Lynx PDM-ləri, Skynex Zenit artilleriya sistemləri və Rheinmetall şirkətinin istehsalı olan iki müxtəlif modifikasiyalı Leopard tankları ilə təchiz edilib. Məlumat üçün bildirək ki, sözgedən şirkət bundan əvvəl Ukraynada azı 4 istehsal zavodu açmağı planlaşdırdığını açıqlayıb. Həmçinin Kiyevdə artilleriya mərmiləri, barıt və zenit silahlarının istehsalı üçün fabriklərin açılacağı da bildirilib. Xatırladaq ki, Ukrayna-Almaniya arasında ilk birgə emalatxananın təməli 2023-cü il oktyabrın 18-də qoyulub.